İki gün evvel benim evim yanıp burada Cənab Prezident Mehriban xanım sizə müraciət edir. Mənim oğlanlarımın üçü də hərbi hissəsi, dövlət sərhəd xidmətində hərbiçidirlər. İkisi erməni ilə üz-üzə olan postadılar. İkinci oğlumu evləndirmişəm 5 ay bundan öncə. Bütün uşağımın evində olan ceri, cehzi, evi hamısı yanıbdır. Bu ev o hərbiçi oğlanındır. Sizdən xahiş edirəm, sizə müraciət edirəm ki, mənə bir kömək eləyin. Mən bu uşağın ailəsini bir yerdə saxlayım. Mənim buradan çıxış bir yolum yoxdur. Xahiş edirəm sizdən, bizə köməkli eləsiniz. Mənə deyirlər ki, biz sizin evinizin sığortası yoxdur. Bəs mən harada saxlayım bu hərbiçinin ailəsini? Mən özüm də ürəyindən xəstə olmuş adamam. Əməliyyat olmuşam. Xahiş edirəm sizdən, Cənab Prezident, Mehriban Əliyeva, köməkli eləyin bu hərbiçinin ailəsini biz bir yerdə sığınacaq eləyib yerləşdirək. Çox xahiş edirəm sizdən. Mən Şöhrətin qonşusuyam. Yaxın qonşusu. Valla kasıb adamdır, kariyerdə daş atıb bir yeri tikib, kasıb oğlandır. Zəhmətkeş, əziyyətlə görürsən də, biz də hamımız kariyerdə işləyik. Daş karxasında işləyik, ailəmiz, uşağımız. Üç hərbiçi oğlu vardır. Haşilik, dövlətimizdən, Cənab Prezidentimizdən, xanımımız Mehriban xanımdan. Cənab Prezidentdən xahiş edirik ki, qardaşım mənim oğluma, hərbiçi oğluma köməkli eləsin, uşaqlar çöldə qalmasın. Hamısı hərbiçidir, çöldə qalmasın. Əsgərmaqsızdasınız. Bəli. Uşaq meybili yanıb, özü fər meybili, o tökmüş üç bölək oradasa, yananları da çək, baş gördüm. Beş nəfər yotaq düzəldiyim mənim buranı, beş nəfər yotaq. Keç orada demişlər. Burada məndim 5-6 nəfər qalacaq biz. 6 nəfərlik. 3 sənə 3 kişi qalacaq burada biz. Xahiş edirəm, Cənab Prezidentdən, Mehriban xanımdan. Mən bu kəlini burada harada yatırdım yanımda. Xahiş edirəm, köməkli eləsin. Erməninə 170 metr idədir həmin oğlan. Özü cəsur döyüşçüdür. Baxın, görün, özü də çəkiş edin ki, görün, mən burada bu 6 nəfər nə tər yerləşdirim, nə tər yatırım. Hamısı yanıb gedib evdədir. Xahiş edirəm sizdən, köməkli eləyin. Bu evi bir yol üstə qoyaq. Nəyim var, hamısı yanımda. Bu ev, bu çəkiliş, heç bir şəraitim də yoxdur, imkanım da yoxdur ki, mən bunu yaradan bu hərbiçinin ailəsini yerləşdirəm. Xahiş edirəm sizdən. Hal-hazırda heç bir yerdə, burada kümə var, o kümədə qalacaqım. Onu da xahiş edirəm, çəkin göstərim məlum. Kümədə qalacaqım mən indi. Mən götürüm bu hərbiçinin ailəsini özümlə kümədə, 2-2-yə bir kümədə orada özüm qalacaqım. Onu necə yerləşdirim mən bura? Xahiş edirəm, köməkli edirəm bizə. Kənd yerində heç kimin evinin sığortası yoxdur. Köməkliyiz olsun bizə. Başqa bir şey istəyə bilməyəm. Xahiş edirəm sizdən.